Bəzən həsrət uzun çəkir. Bu evdə xoş günlərimiz, şən, firavan yaşadıq. Amma təəssüf az yaşadıq. Bəzən gedəcəyin yolun sonu görünmür. Mənim həyatımda ən xoşbəxt günlərdən biridir. Ünvana çatmaq üçün keçilməz yollar da olur bəzən. Nəyə kimi heç bir imkanımız, şansımız yoxdur bir gəlməyə. Amma ən şirini doğma elə, doğma yurda qayıdışdır. O kənd mənim doğma kəndimdir və istəyirəm ki, bu kəndin cəmatı da öz yerinə yurduna qayısın. Füzuli sakinlərinin sözlərə sığmayan səadəti. 30 ildir əqil dərmidir torpaqlara. Mənim ürəyim gelişləndi, həqiqətən də. Elə bildim, təzən doğulmuşam kətdə. Zəfər Sevinci sənədli filmində, Xəzərdə. Yağlıvənd bizim kəndimizdir. Ya, niyə Yağlıvənd? Sual meydana çıxır. Niyə Yağlıvənd? Deməli, bütün çox alimlər yazıb, elə birini misal gətirəcəm. Mahmud, akademik Mahmud İsmailov Azərbaycan tarixi kitabında qeyd edir. Qarabağ dünyanın ən qədim yaşayış məskənlərindən biridir və o cümlədən Bayandurvəndin törəmələri, yəni Yağlıvənd, Sırxavənd, Qərvənd, Papravənd bu ərazinin ən qədim sakinləridir. Mahmud İsmailovun yazdığına görə 5-ci əsrdə Korenli Mövsəs yazırdı. Eramızdan əvvəl hərə 2-ci əsrdə burada həmən bu Bulqar Vəndin törəmələri yaşamış. Ona görə də yağlı və söz nə deməkdir? Mənim fikrimcə, yağlı güclü, qüvvətli, vüqarlı oğul deməkdir. Yəni yağlı vətlər Bayandur Vəndin qoçaq, İgit, vüqarlı, təmkinli oğlanlarından törəyənlərdir. Bizdə yaşayış evlərinin hamısı 20-ci əsrdə tikilib əsasən. Bir dənə Mehdi Qulu bəyin evi var orada. Mehdi Qulu bəyin evi 1870-ci ildə tikilib. Yazılı tarixdə, uruslar siyahı alıb 1841-ci ildə. Belə deyir. Kaçevaya Yağlıvənd, Şunuski Uyez. Yəni, Şuşa qəzasının Yağlıvənd elatı. Elat sözü köçəri deməkdir, tərəkəmə deməkdir. Yağlıvəndlərin 5 qəbir sandığı olur. Bizim torpağımız başlayır indiki Füzuli arasında, yəni ki, Beyləqana Füzuli sərhədində, hansı ki Füzuli yazılan yerdən, oradan Yağlıvənd dərəsi var. Yağlıvənd çalası daha doğrusu. Oradan başlayır Araz Yağlıvəndində bir qəbir sandığımız. Gəlir Yağlıvənddə 2 qəbir sandığımız var. Yəni Kavxalı qəbir sandığı, Fəhrətli qəbir sandığı. Bu 3. Dördüncü qəbir sandığımız Üzübeyrə Mahmud dağlardadır. Kirstin ətəyində Yağlıvənd adı ilə bağlı olan yerlərdir. Yağlıvəndin dördüncü qəbir sandığı həmən oradadır. Şıxalı dağın ətəyindədir. Kirstə yəni. Beşinci qəbir sandığımız artıq Ermənistan ərazisindədir. Murad təpəsində, Keçili yaylağın yanında. Yəni biz elat olmuşuq köçəri. Yayda rəhmətə gedən Murad təpəsində bastırılıb. Biraz yaz ağzı, bəri gələnlər Kirstə, yəni burada dəfn olunub. Yaz dağımızda rəhmətə gedənlər Yağlıvənddə, Kavxalı və Fəhrətli qəbristanında dəfn olunub. Qışda rəhmətə gedənlər Şirvan ata qəbristanında, yəni Araz Yağlıvəndin yanında. O ki qaldı Yağlıvənd bugün. Yağlıvənd bugün artıq gəlmişik, bax bu gözəllikdir. Burada yurt salan kişilər doğrudan böyük kişilərdir. Ona görə ki, hələ 1941-45-ci il müharibəsində Yağlıvəndlilər 16 setner taxıl bölüb bir əmək gününə. Yəni bir adam ən azı bir gündə bir əmək günü qazanırdı, 16 kilo buğda qazanırdı. Yəni bir put buğda qazanırdı. Və
Ve yağış başlayanda birinci Tanrı bura yağdırır. Bütün zemiler burada güzel yetişir, bereketli olur. Şimdi biz gelmişiz, yine bereketli olacak. Ben Aliyev Salih Mustafaoğlu, 1963 yılı Yağlıvə kəndində doğulmuşam. Kətdə yaşamışam, kətdə oxumuşam. Daha doğrusu uşaqlığım kətdə keçib. Sonra da qaçqınçılıq düşdü, qaçdıq getdik. Mən özüm Beyləqan rayonunda yaşayıram. Orada məcbur köşkündəki orada qalıram. İkinci Qarabağ müharibəsi başlayanda mənim oğlum da o qoşuldu müharibəyə. 2019-cu ildə getdi hərbi xidmətə. Prezidentin təhlükəsizlik xidmətində qulluq elədi, bir il yarım. Qulluq edib qayıtdı, gəldi. Sonra elə gələn kimi də yayda gəldi, gələn kimi də vətənin müdafiəsində üçün getdi, orada işə girdi, hərbi xidmətdə. Müharibə başladı, özü də xüsusi tənəfliydi, kəşfiyyatçı idi. Elə 21 yaşında getdi müharibəyə. Müharibə başlanandan sonra da ayın 2 günü rəhmətə getdi. 3 günü də gətirdik, dəfn elədik Yağlıvət qəbristanlığında. Xəyal çox yaxşı olan. Prezidentimiz orden verdi, bir dənə 3 dənə medal verdi, bir dənə orden verdi. Allah dövlətimizi qorusun. Bütün Azərbaycanda olan şəhidlər hamısı mənim balamdır. Balamdan ayırmıram. Əsgərlərimizi Allah qorusun. Torpaqlarımızı aldılar, verdilər bizə. Bizim 30 illik arzumuzdur. Bugünkü gündə yığışdıq, gəldi, ürəyim açıldı. Yağlıvət torpağında 30 ildir ayağım dəymirdi torpaqlara. Günləri mənim ürəyim genişləndi, həqiqətən də. Elə bildim, təzən doğulmuşam kətdə. Allah köməyə olsun. Mən sevindiyim, torpaqdan öpdüyüm, havasından uduram. Atamın qəbri buradadır, babalarımızın qəbri buradadır hamısı. Onlara ziyarət edəcəm, onlardan üzr istəyəcəm. Ona görə ki, yenə kimi heç bir imkanımız, şansımız yoxdur gəlməyə. Günləri elimin, obamın bir yerdə olmasını istəyirəm ki, yığışaq yenə həmən ki, qalpaq vəziyyətində yaşayaq. Birbirimizin dərdini bilək, sərin bilək. Mən Hüseyin Ömüşüm Heydaroğlu. 1971-ci ildə Füzuluran Yağlıvət kəndində anadan olmuşam. Bu kətdə məktəbə getmişəm. Kətdə əsgər xidməti getmişəm. 93-cü il avqustunda kəndimiz avqustun 15-də işğal olub. Deməli, bu günləri kəndimiz azaddır. Mən minnətdaram ordumuza, Allah ordumuzu qorusun, Allah əsgərlərimizi qorusun, şəhidlərimizi Allah rəhmət eləsin bütün şəhidlərə. Mən bütün yağlıvətlilərə arzu edirəm ki, gəlsinlər kəndə, qismət olsun hər kəsə. Bax, bu bizim evimizdir. Bu gördüyünüz ev. Yəni, bayaq dediyim kimi, bu evdə doğulmuşam, böyük başa çatmışam. Ayaq açıb bu kətdə, bu qapıda, bu həyətdə yerimişəm. O İbəd Aygilin evidir, rəhmətlik. Bu Əmimgilin evidir, Tahir Əmimgilin evi. Ondan o tərəfə rəhmətli Hətəmxan Əmimgilin evidir. O tərəfə də Əhməd Əmimgilin evidir, rəhmətliyin. Yəni, qonşular hamısı qohum əqrabaydı, hamı bir-birinə qohumuydu. Burada büyümüşəm. Bu bizim evimizdir. Bu bizim maşın yolumuzdur. Maşın belə buradan gəlir. Belə keçirdi bizim qapımıza. Bizim burada 2 mərtəbə evimiz olub. Deməli, evin o başında mənim idman zalım olub. Mən 1966-cı ildə bir evdə doğulmuşam. Bura bizim evimizdir. Bax burada, burada bizim təndirxana vardı. Bax. Anam rəhmətli çörəyi burada bişirirdi. Bura bizim çörəsi. Bura təndirxanadır. Bəli, baba, bura bax. Bu daşlar, bax, daşların yerləri bilinir. Buraydı, burada bax. Bəli. Bura bizim təndirxanadır. Bəli. Buradaydı. Qarqlığımız, davanlığımız burada keçir bizim.
Orayla maşın yolu gedir. O tarafla maşın yolu gedir kendi. Rayondan gələn, rayona gedən rayona gedir. Bura bizim sandıxana idi bura. Buradan çıxarmışam. Mənim rəhmətli qardaşım zül maşını vardı, zül sürürdü. Maşın buradan beləncə gəlirdi. Bura bizim yolumuzdur. Düz buraya ilə beləncə gəlirdi bizim qapıya. Burada bizim su anbarımız vardı, su çənimiz. Ha burada. Hovuz idi. Oraya turba gedirdi yolun kənarı ilə. Dilağarda kəndinə gedirdi su turbası. Dilağarda kəndinə gedirdi su turbası. Biz də o su turbasından su çəkmişdik. Burada bizim su anbarımız vardı. Burada su anbarı gətmişdi o burada. Mən 1988-ci ildə Rusiya Federasiyasında yaşayırdım. Və eşitdim ki, bizim torpaqlarda ermənilər müharibə edirlər buralarda. Bizim kəndlərə də güllələr atılır. Mən Rusiyadan bura gəldim. Bu bizim evimizdir. Mənim atamın evidir. Mən bu evdə doğulmuşam, böyümüşəm, başa çatmışam. Deməli 88-ci ildə gəldim. Mən kəndə, bizim kənd Xəzəzin başında bizim post, divanaların başında bizim postlar vardı. Bizim kəndin şəhidləri vardı. Allah bütün şəhidlərə rəhmət eləsin. Mənim oğlum da şəhiddir. 2016-cı ilin şəhididir. Və mən yenə deyirəm, mən qayıtdım gəldim öz evimizə. Evimizin o tərəfində mən idman zalaşmışdım. Gənc uşaqlar gəlib mənim yanıma məşq edirdi. Mən o vaxtı belə təvəzzükarlıqdan biraz kənar olsun, karate ilə məşq olurdum. Və cavan uşaqları, kəndimizin cavan uşaqların idmanla məşq elətdirirdim. 1993-cü ildə kəndimiz işğal olandan sonra buradan tərk etdik, gittik. Yəni, indi 30 ildən sonra bu kəndə qayıtmaq mənim üçün həm qürur vericidir, həm də kədərlidir. Qürur vericidir ona görə ki, biz 30 ildən sonra kəndimizi, ata-ana yurdumuzu yağı düşmənlərdən xilas etdik. Kədərlidir ona görə ki, bizim atalarımız, analarımız, bacılarımız və qardaşlarımız, hansı ki dünyasını dəyişənlər var bu kənddən, yəni bizim qohumlar, əqrabalar, bu kənd hamısı bir-birinlə qohumdur, əqrabadır, hamı bu kənd bir-birinlə qohumdur. Bu kənddən bugünkü günü görməyənlər var. Yəni onlar bu kəndi ömür vəfa etmədi, onlar həyatlarını dəyişdilər. Allah hamısına yəni rəhmət eləsin. Onların ruhu bilinçatdır. Yəni biz gəlmişik vətənimizə, elimizə, obamıza, öz həyatımızə, öz qapımıza, öz bacamıza. 27 yaşıma qədər burada yaşamışam. İndi 57 yaşım var. 57 yaşımda qayıdıram kəndimizə, 30 ildən sonra. Bizim burada yuxarıda, yolun üstündə, o qəlbi tərəfdə, dağın başında bizim qonşu vardı, bu evdə qonşumuz vardı, rəhmətli Fətəli kişi, Fətəli əmi. Ondan o tərəfki qonşu İbat əmi və burada bu tərəfki qonşumuz vardı, Qubat əmi. Axşamlar döyüş gedirdi, döyüş yəni artilleriyə döyüşü gedirdi. Bizim arxa fonumuzda olan dağdan o izə vurulurdu, baxı deyə o görürkən, bax hansı ki Şuşa yoludur, görür. Ora vurulurdu. Biz axşamlar çıxırdı, orada bizim səngərimiz var. Daşdan onun rəhmətli yenə deyirəm Fətəli kişi hörüb, səngərdir. İndi də durur, yəni biraz usurub dağılıb. İndi biz inşallah onu bərpa edərik. O bizim kəndin bir yadigarıdır. Yəni bura kəndin girişi olduğuna görə biz onu orada yaratmışdıq. Biz deyəndə yəni rəhmət Fətəli kişi yaratmışdı və biz də axşamlar çıxırdıq orada. Yəni girirdik onun içərisinə, balanca bir səngərdir. Orada 4-5 kişi orada gizlənirdik, otururduq və yaxud söhbət edirdik. İndi bu gün gəldim onu gördüm. Həqiqətən yenə də təşəkkür edirəm. Biraz qürur verdi mənə. Biraz da qəhərləndi ki, o kişilər artıq yoxdur. İndi məsələn, mənlə oturan o qonşularım hamısı rəhmətə gedib, o cümlədən atam da rəhmətə gedib. Yəni onlar həyatda yoxdurlar. Allah yenə də onların da qəbirlərini nurla doldursun. Yəni biz oranı bərpa edəcəyik, oranı düzəldəcəyik. O bizə kəndimizdən bir yadigar kimi qalacaq. Mən bu evə 91-ci ilin iyunun bu ayın 1-də mən bu evə böyüklərdən üzr istəyirəm, gəlin köçmüşəm. Mənim ata evim o tərəfdə biraz qabaqdadır. 91-də iyunun 1-də bu evə gəlin köçmüşəm. Bu evə. Bu evdə xoş günlərimiz, çox yaxşı, şən, firavan yaşadıq. Amma təəssüf az yaşadıq. 93-də biz burdan məcburi köçkün düşdük. Bugünkü gündə mən Kəşbura Rövşənlə gələrdim. Öz oğlum, mənim oğlum öz hərbi xidmətin yerinə yetirərkən şəhid olubdu. Mən bura bugün Kəşbura Rövşənlə gələrdim. Babasının yurduna Rövşən gələrdi. Bugün məni bura Rövşən gətirərdi. Təəssüf, mən bugün bura Rövşəni gətirə bilmədim. Rövşənin şəkilim bizim kəndin çox sayılıb seçilən oğlanları gətirib şəkilim vurubdu kəndin girəcəyinə. Kaş amma bugün mən bura Rövşən, məni Rövşən gətirərdi bura canlı babasının yurduna.
Allah babasına da, əmsinə də rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah yerdə qalanlara can sağlığı versin. Qismət. Yəqin bu gün də belə qismət imiş, mən Rövşənsiz bura gələn. Mən Yağlıvətdə doğulmuşam. 15 yaşıma qədər burada yaşamışam, böyümüşəm. Uşaqlığım hamısı bax buralarda keçib. Buradan bütün buralardan. Buralar hamısı böyük bir meşə kimi idi. Mənim məhəlləm, Rənşəli məhəlləsi idi. Bütün ətrafda olanlar hamısı mənim qohum, əqrabalarım idi. Hamısı. O üz gördüyüm isə Lələli məhəlləsi idi. Biz buradan baxanda oranı görə bilməzdik. Ağaclar çünki o qədər çox idi. Kəhrizin verdiyi suyun ağacları verildi və böyüyürdülər. Mən 15 yaşıma qədər, indi isə 45 yaşım var. 45 yaşımda gəlmişəm bura. Tamamilə dəyişib, həqiqətən də danışmaqla onu bir göstərə biləcəyim bir güc yoxdur. Elə bir histi ki, onu təsəvvür eləmək olmur. Bütün günümüz burada keçib, mənim məhəlləmizin uşaqları ilə, öz taytuşlarımla, onlarla oynamışıq, heyvan otarmışıq, quzuya getmişik, qaz otarmışıq. Günümüz... Dediyim kimi, məktəbə oxumağa və ondan sonra ev işlərində atamıza, anamıza kömək eləməyə keçib. Mən özüm böyük bir tayfadan, yəni Alışdı tayfasından törəmişdim. Bu da böyük bir tayfa idi. Bizim birdən başlayaraq hamısı mənim atamın, babalarının və əmlərinin evləridir. Addımlayırıq biraz o tərəfə, bax, bizim evimizdir. Arada heç bir çəpər falan yox idi. Bütün bağ bir yerdə idi. Mən və bacım və qardaşım. Biz üçümüz o evdə doğulub, böyümüşük. 3 yaşımıza qədər nənəmgillə bir yerdə olmuşuq. Artıq mənim 3 yaşım olanda biz bu evə köçmüşük. Sonra qardaşım da bu evdə doğulubdur. Atam Bəylər müəllim uzun müddət, yəni 65 yaş tamam olana qədər tədrislə məşğul olubdur. Burada Yağlıvənddə və qonşu kəndlərdə işləyibdi, Dilağarda kəndində. Bulağa düşən bax bu yol vardı. Düz buradan düşürdü. Bax orada bir dənə el bulağı vardı. Həmişə sel gələndə o bulaq batardı, eləyərdi, çünki çay lili gətirib tökürdü onun üstünə. Atam Bəylər müəllim onu təmizləyərdi, el o bulaqdan istifadə eləyərdi. Bütün cəmaatımız həmin o bulağın olduğu çay Ağoğlan çayı idi. Öz başlanğıcını Sulu Dərədən götürərdi, Su Qovşana qədər gedir, Köndələn çayından birləşirdi. Yağlıvəndin öz kökünə, soyuna qədər getsək, yəni bunu tarixdə 2500 ilə qədər Vəndlər tayfasından törənmiş bir insanlar kimi qəbul olunur və sonraki etaplarda da bu formalaşıb bir oymaq, el kimi, oba kimi bu ərazilərdə məskunlaşıb və yaşayıblar. Bu ərazi Rənşəli məhəlləsi idi. Rənşəli məhəlləsinin bax burası ortalığı idi. Burada aqsaqqallar toplaşardılar, rəisə bir söhbət eləyərdilər, cəmaat el işinə, bir işlərə toplaşanda həmişə bax bura yığışardılar. Buradan arxaya doğru bir yol keçir. Biz bunu deyirdik ki, yalın arxası. Orada bir güllü dərə vardı. Bəlkə də dünyanın heç bir yerində təbiətin o boyda qızıl gül plantasiyası təbii şəkildə olanı yoxudur. Bizim biraz yuxarıya qalxanda burada xarı bülbül. Həmin o quzeydə yenə də xarı bülbül. O Yağlıvənd ərazisində də bitir və həmişə də biz bunu bir gözəl bir şəkildə qəbul eləmişik. Yay vaxtı bizim üçün daha bir maraqlı olurdu. Niyə? Həmin dediyim o çayda Ağoğlan çayının qarşısında kəsərdik, balaca bir göl yaradardıq. Düzdür, Yağlıvəndin özünün bir böyük gölü var idi. O 1956-cı ildə kolxoz onu təşkil eləmişdi. Amma o dərin idi, biz ora buraxmırdılar evdə valideynlər. Biz yayı demək olar ki, bütün vaxtı günəşin altında o özümüzün kəsdiyimiz balaca, qarşısını kəsdiyimiz balaca bir göldə çimərdik. İnşallah Allah qismət eləsin ki, biz yenə də gələk. Mənə təri indi o uşaqlıq xatirələrimi danışdığım kimi, övladlarımız da gəlsin, bax burada qrup yaratsınlar, onların da övladları bu kökdə, burada yaşadıqlarını, bu kökdən, bu torpaqdan inkişaf elədiklərini bütün bəşəriyyətə, insanlara bəyan eləsinlər. Yolumuz buraydı. Buraya düz çıxırdıq qapıya.
Burada təkcə biz yaşamışıq. Bizdən başqa ev olan olmuyor. Özümüz, hamımız. Bax, buralar hamısı tutaq ağacıydı. Tutaq ağacı. Bu da qonşumuzdur. Yazıqlar. Of, nənə. Dedək görəyimizin yerinə tərdi. Bu, bura aşağıda iki dən otağıdır. Sonra üstəkini tikildi. Otağın üstündən tikilmədi, elə ayrı tikildi. Oranın da arzuman xala denli kimi deymişdi. Yay olanda nəyimiz vardı, ham ora sərin olurdu, hər şeyi yığırdı ora. Bura evdi. Buradan evin pəncərəsi açılırdı bura. Bura mətbəxidir. Bax ora, mətbəxidir. Buranın elə belədir, nəsə çala kimi olub bu heç. Axşam çağ olanda bax bu vaxt, saat 4-də, 3-də buraları suluyurduq, süpürürdük. Oradan da bir karavatımız vardı, qoymuşduq ora. Üstündə döşəkçəsi, burada palat sərirdik. Uşaqlar üstündə oynayırdı, özümüz uzanıb yatırdıq. Buranı dağıdıblar, bura heç nə idi, ora amma mətbəx idi. Pəncərəsi də buradan açılırdı bəri. Bu da ən kev, o ortadakı Gülüş xalam gilin evidir. Bax bura, bu gördüyünüz meydan, bu mənzərə, bura bizim məhlədir. Məhlə bu başdan gördüyünüz daxil olanda kəndi oradan başlayır. Və buraya ilə gəlir. Bura çatana qədər, bura bizim evimizdir. İndi biz bir neçə addımdan sonra artıq bizim evə qalxan yolumuza dönürük. Bax, bura qədər bu yolun altı, hamısı mənim dostlarımın, sinif yoldaşlarımın, yaxud biraz uzaq qohumlarımın, məhlə qonşularımızın evləridir. Mən indi bunu bir ev kimi, məhəllə kimi təsəvvür eləyirəm. Çünki sırayla, bax, belə gəlir gözlərimin qabağına hamısı, ataları, anaları, övladlar, mənim taytuşum olmuş uşaqlar, onlardan kiçiklər, onlardan böyüklər və gəlib çatırıq bizim artıq öz həyatımızə. Yəni, məhəllə ümumi məhəllədir, burada isə bizim həyatımızdır. Buradan üstə isə, bax, bu yola bura qədər. Bu, yamaç boyunca, o başdan, kəndin başından bura qədər evlər yox idi. Ev buradan başlayacaq. Yalnız kəndin o başında girişdə ev var. Amma bu yamaç, bax indiki kimi gül çiçəklə və xeyli də kəhliyotu ilə dolu olurdu. Elə bilirdin ki, bir çəmənliyə, yamaca, bura güneydi, bu güneyə bir kəhliyotu, necə deyim, çeşnilərindən ibarət bir xalça, xalı sərmisən. Bax, belə bir böyük bir gül çiçəkdən, kəhliyotdan ibarət xalıydı və ətir insanı vururdu. Yəni, buradan keçəndə dərhal bu təbii çiçəklərin, güllərin, kəhliyotun ətri aralıdan adamı vururdu. Bu solda gördüyünüz akasiya ağaçlarıdır. Biz buna akasiya deyirdik. Və bu ağaçlar indi baxımsız olduğuna görə görürsünüz, kol kimi yayılıb yolu da biraz tutub. Amma o vaxtı hamısı sırayla idi. Çünki ev sahibləri onu ətrafını artdırırdı, təmizləyirdi. Və bu akasiya ancaq yuxarı qalxırdı. Meşə kimi idi. Bax, buradan yolun sağından, bax, bu sağa dönürük, bu bizim evimizə aparan yoldur. Mən uzun illər boyu Ukraynadan, Rusiyadan, Bakıdan, Gürcüstandan və bir çox başqa respublikalardan, o zaman Sovet İttifaqına daxil olan təbii respublikalardan evimizə qayıdarkən, vətənə qayıdarkən, gəlib, bax, burada maşından düşmüşəm adətən, bax, bu yolla, bəzi hallarda qabaqdan piyada yolu vardı, bu isə maşın yoldu, bax, bu yolla belə qalxmışam evimizə doğru. İndi biz gedirik bizim evimizə. Bax, bu yolla mən piyada qalxmışam, maşınla qalxmışam, atla qalxmışam, arabayla gəlmişam. Biz uşaq vaxtı ot yığmağa, kol qırmağa, odun yığmağa gedərdik. Arabayla, atla, maşınla, bax, bu yolla həmin o yığdığımız otu, odunu, kolu qapımıza gətirərdik. Bunu həm təndirdə istifadə edirdik, yandırırdıq, çörək pişirirdik, həm bəzən qaz çəkilənə qədər evdəki sobada istifadə edirdik, yandırırdıq.
Bəzən də çəpərə çəkirdi. Təndir demişən yadıma düşdü. Bax, bura bizim təndirxanadır. Bax, o uzun hörgünü görürsünüzmü? Onun o başında təndirxanamız idi. Anam orada çörək pişirirdi. Amma bu tərəfinə də başqa belə kəndimizin ifadəsini desə aynı oyun yığılırdı ora. Və təndirxana dedim yadıma düşdü. Baxın, bizim bu böyük kəndimiz belə deyək, təkcə Füzuli rayonu yox, ümumiyyətlə Qarabağın ən böyük kəndlərindən biridir. Bu kənd 7 kəndə bərabərdir, 8-10 kəndə bərabərdir və burdan təndirdə çörək pişirilərkən anam bizdə təndir yerdən qazılardı, yerin içində olurdu. Anam dizinin altına bir döşək çatıb, əyilib yapardı təndirə çörəyi. Qıpqırmızı, üzü xınalı, üzünə yumurta vururdular və s. Təndirdən çörəyi bir-bir çıxardıq, yaxına qoyduqsa, bax, təndirdən çıxan çörəyin ətri yayılırdı məhliyə. Təbii ki, təkcə bizim deyil, həm də başqa kənd evlərində bişən təndir çörəyində iyi ətri yayılırdı. Və adətən yadımdadır ki, biz təndirin başından anama kömək eləyərdik. Və anam həmişə yoldan keçən olanda, baxın, görün neçə metrdir. O təndirdən çıxan çörəyin ətri vuran adamı çağırardı. Ayaq saxla, bir çörək göndərin və dərhal verərdi. Ya mən, ya başqa bir uşaq, biz qaçıb o yoldan keçən qohuma, dosta, tanışa, həmkəndlimizə çörək təklif eləyirdik. Və bu ənənə, bu adət bizim bütün kəndimizə məxsus idi. Yəni, təkcə mənim anam deyil. Misal üçün, sinif yoldaşlarımın, dostlarımın, qohumlarımın da anaları eyni addım atırdılar. 30 ildən sonra, ilk dəfədir, 30 ildən sonra, 1993-cü ilin, təxminən iyun ayında, axırıncı dəfə iyun-iyul aylarında, axırıncı dəfə gəlmişəm, anamla görüşmüşəm burada və ondan sonra mən bir daha Püşəndə gəlməmişəm. Bu gün mənim həyatımda ən xoşbəxt günlərdən biridir. Burada mənim uşaqlığım gizlənib, bax bu ağaçların arasında. Bizim evimiz atamın tikdiyi ev. Bax, görürsünüz, düzənliyi görürsünüz. Bax, oradaydı, evimizin qalıqları görünür bağın içində. Ancaq burada mən birinci sinifə gedəndə qardaşım, ailəmiz, hamımız köçüb buradan başqa iki mərtəbə ev tikmişik. O evdə bizim olub, o həyətdə, bu həyətdə. Təsəvvür eləyin, bura kəndin ən gözəl göşələrindən biridir. Bütün təbiəti ilə, baxın, ətrafa fikir verin. Dağların, bura ətraf bütöv dağlardır, görürsünüz, uzaqlıqlardır, yüksəklilərdir. Və məhəllələr də dağların üstündə və yaxud ətəyində salınıb. Təpələrin üstündə, yaxud ətəyində bizim babalarımız müdrikcəsində fikirləşiblər. Çünki buralar yağıntılı olan yerdir, sel gəlir. Həm də ki, yəni dərədə çökətə deyməyiblər. Həm də ki, təbiətdə dağların döşündə, təpələrin döşündə, mehdəyən yerdə və bu cür kənd salıblar. Və o qədər münbit torpağıdır ki, biz həyətdə süfrə sərib. Bura çayırlıq idi belə, yaşıllıqdır. O yaşıllıqda, kölgəlikdə. Çoxlu sayda tut ağaçları var idi həyətimizdə, çoxlu sayda başqa meyvə ağaçları və o tut ağaçlarının kölgəsində oturub meyvə yeyərkən anam həmişə ovcunda gilanarın dənəsini belə atardı həyətə, əriyin dənəsini belə atardı həyətə. Növbətil görürdün ki, o pöhrəliyib qalxıb. Yəni, torpaq o qədər burdan münbitdi. Bax, mən burdan qaça-qaça, maşından düşürdüm bax orada, burdan qaça-qaça özüm evə çatdırınca anam aynəbətdən çıxırdı, məni qarşılayırdı. Mən indi yadıma düşür. Şuşa işğal olunandan iki gün sonra mən gəldim, çıxdım, üç gün sonra gəldim, çıxdım bura və gördüm ki, bütün qohumlar qapıdadır və hamı məni gözləyir. Xəbər gəlmiş ki, Kərim İtkin düşüb, başına nəsə iş gəlib və anam qapıdan çıxanda bilmirəm, sevindi mi, həyəcandan mı, dizləri tutuldu, üzüsə yıxıldı. Yürüdüm, qucaqladım, qaldırdım ayağa. Huşun itidir. 1992-ci ilin 12 mayı idi. Biz Şuşadan çıxanda dedilər ki, bizim batalyon komanda verildi ki, Ağcabəddə toplaşırıq və müharibəni davam etdiririk. Və mən getdim Ağcabədiyə, məlum oldu ki, hamı toplaşmayıb, hələ hər kəs öz ailəsinin, uşaqların müxtəlif yerlərdə yerləşdirməlidir sonra. Ondan sonra gəldim evimizə, yəni ona görə gec gəldim, anamla görüşə gec gəlmişdim. Əvvəl Ağcabədiyə getmişdim, sonra gəldim. Burada da alınmadı, dostların əlaqə saxladı, mümkün olmadı və mən qayıtdım, getdim Bakıya. Mayın 14-də artıq Bakıdaydım, 1992-ci ilin mayın 14-də. Bax, buradan dediyim kimi, buradan qaçırdıq. Qaça-qaça anam evdən çıxırdı və biz onu
Hamımız bir qayda olaraq evə gələndə anamızı qucaqlayırdıq. Atam çox təmkinli adam idi. Atam hər dəqiqə yürüməzdi, hər dəqiqə gülməzdi, hər dəqiqə heç çox danışmazdı. Çox təəssüf ki, 1985-ci ilin iyun ayında atam avtomobil qəzasından dünyasını dəyişdi və mən onda Ukraynada o zamanki Kirovoqrad, indiki Kropivnitsk şəhərində texniki universitetdə təhsil alırdım və imtihanlara az qalmış qardaşım, böyük qardaşım Arzuman telegram vurdu. Atam vəfat edib, təzili gəl. Təəssüf ki, çatmadım. Mən artıq evə çatanda atamı, bax bu dağların arxasında bizim ata tərəfimin qəbirsanlığı var, bax o dağın o tərəfində. Orada dəfn eləyib qayıtmışdılar, kəndə satmışdılar. Və üstündən uzun müddət keçəndən sonra 2009-cu ilin oktyabr ayında da anam vəfat elədi Bakıda və o da bizim Yağlıbənd obasının indiki Araz Yağlıbəndi kəndinin yaxınlığında olan Şirvan ata qəbirsanlığında dəfn olundu. Mən bacımın təkidi ilə anamın başdaşına atamın da şəkili vurulub orada. Yəni atamın qəbri işğal altında olduğuna görə. Biz indi hesab edirik ki, torpaqlar işğaldan azad olunub və elə bil ki, atamızın qəbri də azad olunub, atamızın ruhu da azad olunub, anamızın da ruhu gəlib artıq bura və yəqin ki, qovuşublar. İndi baxın, evimizdən, yurdumuzdan nə qalıb? Vandalların törətdiyi, baxın, böyük bir ailənin yaşadığı, böyük bir nəslin yaşadığı, böyük bir kəndin, elin, obanın yaşadığı vəziyyəti, baxın, görün nə günə qoyublar. Yəni, insan da belə addım atarmı? İnsan da bu cür hərəkət eləyərmi? İnsan olan bir varlıq, bir vücud, insana qarşı bu cür dəhşətlər, faciələr, qanlı terror törədərmi? Bizim kəndimiz, Yağlıbənd kəndi, özü həm öz bölgəsinə görə, həm Qarabağın səviyyəsində, həm də ümumi Azərbaycan tarixi kontekstində çox böyük yeri olan nəhəng bir elin, obanın necə deyim, adıdır, ünvanıdır. Bunu da əlavə edeyim ki, bizim kəndimiz həm keçmiş tarixində, qədimdə, həm də müasir dövrdə, həm də qəhrəmanlar diyarıdır, qəhrəmanlar kəndidir. Birinci və ikinci Qarabağ müharibəsində bizim kəndimizdən 33 nəfər şəhid olub. Onların az bir hissəsi kəndin düşmən tərəfindən bombalanması nəticəsində dünyasını dəyişib. Əksəriyyəti isə düşmənlə üzbəüz real döyüşdə qəhrəmancasına şəhid olub. Mənim darzum, kənd cəmatımızın darzusu budur ki, bu kəndin əvvəlki həyatı özünə qaytarılsın. Yəni, bu kəndi buradan harasa köçürüb, kəndin təbiətdə gölü gördünüz, bu kəndin ətəyində nəhəng bir göl vardı, Köndələn gölü. Və kəndin ən böyük, necə deyim, üstünlərindən biri odur ki, həm ortasından bir çay keçir, Ağoğlan çayı. Babalarımız elə yer seçiblər ki, çayını keçir. Həm də kənarından bir kənd keçir, o da Köndələn çayıdır. Və Köndələnlə Ağoğlanın birləşdiyi yerdə böyük bir göl əmələ gəlmişdi. 50-ci illərdən başlamışdı, 60-cı illərin əvvəllərində içib qurtarmışlar. Göl məndən yaşca böyükdür, məndən 2 yaş böyükdür. Və bu zahiri gözəlliklə, daxili zənginliyin birliyi Yağlıbənd deməkdir. Bax, ona görə də biz istəyirik ki, bizim cəmaat istəyir ki, bu kənddə, mən bu kənddə burada yenidən məskunlaşsınlar. Mənim məskunlaşmaq fikri ilə, geri qayıtmaq fikri ilə fikrim Şuşaya qayıtmaqdır. Mənim orada evim olub, eşiyim olub və Şuşa sakiniyəm, oradan qaçqın düşmüşəm. Amma o kənd mənim doğma kəndimdir və istəyirəm ki, bu kəndin cəmaatı da öz yerinə, yurduna qayıtsın. Burada məskunlaşsın yenidən.